və hörmətli tamaşaçılar hər birinizi ürəkdən salamlayıram. Tarif şurasının adından əslində hökumətin yanacağı qiymətini bu şəkildə gecə ilə qaldırması əvvəla gözlənilməz oldu. Çünki nə yanacağın, benzinin, dizelin qiymətinin qalxması üçün hər hansı obyektiv səbəb yox idi, həm də biz hamımız bilirik ki, demək olar ki 1 ilə yaxındı ki, bütövlükdə neftin dünya bazar qiyməti düşdüyünə görə ümumiyyətlə dünyanın heç bir yerində benzinin və digər yanacaq məhsullarının qiymətinin artması gündəlikdə yoxdur. Ona görə bu çox gözlənilməz oldu. İkincisi ona görə gözlənilməz oldu ki, açıq bunu deyək ki, ikinci Qarabağ savaşından sonra xalqımız hökumətdən özünə doğru atılacaq addımlar gözləyirdi. Hamı düşünürdü ki, bu 10 ay davam etmiş Karantin dövründə sosial vəziyyət çox ağırlaşıb. Hökumət də gördü ki, əhalinin böyük bir hissəsi kasıbdır. Təkcə o şəhid evlərinə baxmaq, şəhidlərin böyüdüyü həmin o kasıb evləri görmək kifayət eliyirdi ki, biləsən ki, doğrudan da Azərbaycan xalqının xeyli hissəsi çox çətinliklə yaşayır. Və ona görə də insanlarda bir gözlənti var idi ki, yəqin yeni ildən İqtisadiyyatı dirçəltmək üçün sosial həyatı bir az asanlaşdırmaqdan ötrü hansısa təkliflər olacaq və belə bir vaxtda tam gözlənilmədən tam əksin. Deməli, həm benzinin, həm dizelin qiymətinin qalxması ilk növbədə xalqımızın həyat səviyyəsini ciddi şəkildə aşağı salacaq faktordur və ona görə də təsadüfi deyil ki, ilk saatlarından başlayaraq Azərbaycan əhalisi bu qərara özünün neqativ münasibətini göstərir. Bu qərarı müdafiə edəcək heç bir tərəfi yoxdur, heç kim də onu müdafiə edə bilməz və Tarix Şurası adından, hökumət adından qərarın əsaslandırılması üçün gətirilən arqumentlərin də hamısı tamamilə əsaslızdır. Ona görə əsaslızdır ki, birinci burada qiymətlərin, demək, qonşu ölkələrlə bəzilərlə müqayisəsindən söhbət gedir. Bir var nefti özün çıxardasan, maya dəyəri ucuz olsun, bir də var onu xaricdən alasan Necə ola bilər ki, Azərbaycan da benzinin, dizelin qiymətini Azərbaycan hökuməti həmin nefti xarizdən baha qiymətə alan ölkələrlə müqayisə etsin. Azərbaycanda həm benzinin, həm dizelin qiyməti müqayisə olunmalıdır birbaşa neft istehsalilə, neft satışı ilə məşğul olan ölkələrlə. Və ora baxsaq biz, fərqi yoxdur. MDB məkanında olsun, ta ki həmin Qazaxıstanda, Türkmənistanda, demək, Afrikada olsun hətta Demək, e, yaxın şərqdə olsun. Bütün bu ölkələrdə İran'da, İraqda, Qətərdə, Birləşmiş Ərəb Əmirliklərində bütövlükdə neft istehsalilə məşğul olan ölkələrin mütləq qəsriyyətində, hətta indi ən acınacaqlı vəziyyətdə yaşayan, ağır beynəlxalq blokada şəraitində olan Venesuelada belə demək olar ki, hər yerdə e, neftin qiyməti Hardakı neftin özü istehsal olunur o ölkələrdə benzinin qiyməti, dizelin qiyməti Azərbaycandan çox-çox aşağıdır. Ona görə də hansısa ölkələr ki, xaricdən deməli neft alırlar, ordakı benzinin qiyməti ilə Azərbaycandakı benzinin qiymətini əsaslandırmaq olmaz. Tarif şurası iddia eləyir ki, 2-3 ilə bizə Avro 5 standartlarında deməli benzin verəcəklər dizel verəcəklər. O vaxta qədər yenidən qurma olacaq və ona görə qiyməti indidən artırırlar. Harada görünür bu işçi? Sən hələ məhsulu 2-3 ildən sonra mənə satacaqsan. Amma bəri başdan artıq həmin o artırılmış qiymətləri məndən istəyirsən. Bax, mən bir istehlakçı olaraq bu sualı verirəm. Harada görünür bu? Dünyanın harasında görünür belə bir şey? Və nəhayət dünya bazarında neftin qiyməti hələ də çox aşağıdır. Bax elə bu qiymətlərlə bizə benzin, dizel satlanda neftin dünya bazar qiyməti 70-80 dollar idi bir bar elinə görə. İndi görün nə qədər aşağıdır həmin qiymətdən. Ona görə heç bir əslandırmasından söhbət gedə bilməz qiymət artımının. Həm də açığı burada başqa bir tərəfi var məsələn, mənəvi tərəfi var bu məsələnin. Socar indi deyir ki, çatdıra bilmir, zərərlə işləyir və qiyməti qaldırmalıdır. Amma Azərbaycan vətəndaşı haqlıdır axı soruşmağa ki, necə olur ki, Socar Montenegro da qazlaşma işinə pul tapır. Orada turizmi inkişaf eləttirməyə yarım milyard avroya qədər pul qoya bilir. Necə olur ki, Socar Rusiyadan müflis olmuş bir neft-qaz zavodunu 3 milyarda satın almaqla bağlı müqavilə bağlaya bilir. Necə olur ki, Socar, e, deməli, FIFA-nın bütövlükdə dünya üzrə Cudo-nun sponsorluğunu eləyir. Dünya şahmatına sponsorluq eləyir, Azərbaycanına getmir. Buların hamısı dünyadır. Hətta İsveçrədə caz festivalına sponsorluq eləyir. Avropada qadın futboluna sponsorluq eləyir. Buların hamısına pul tapır. Bahalı yaxta alır, ona da pul tapır. Özünə çox dəbdəbəli ofis tikdirir burada, əlavə gözəl ofisi ola olar. Ona da pul tapır. Türkiyədə ən yaxşı ofis binalarını özü üçün alır, ona da pul tapır. Demək olar ki, ağla gələn, gəlməyən hər şey eləyir. Bu yaxınlarda elə bu il məlum oldu ki, Xəzər TV-ni də Socar aldı. Socarın nəyə lazımdı TV? Dünyanın hansı başqa nüfuzlu neft şirkətlərinin televiziyaları var? BP-nin var, Exxon-un var və başqa dünya nəhəng olan neft şirkətlərinin televiziyası var. Təkcə Xəzər TV-ni almayıb. Saytlar şəbəkəsi, media holding Türkiyədən də televiziya alıblar. Socar televiziya almağa pul tapır. Dünyanın hər yerində idmana sponsorluq eləməyə pul tapır, dünyanın hər yerində xeyriyyəçiliyə pul tapır, korrupsiyası üçün böyük pullar tapır, amma Azərbaycana gələndə pulu qutarır. Nə istəyir? Ya bir gün tələb eləyirlər ki, dövlət büdcəsinə ödənişlərdən azad edilsinlər. Başqa biriyə tələb eləyirlər ki, qiymətlər artırılsın. Və nəticə itibarı ilə Deməli, həmin o israfçılığın, həmin o korrupsiyanın hesabını Azərbaycan xalqına üzərinə gətirirlər. Bu da Azərbaycan xalqının haqlı narazılığına səbəb olur. Bax, nəzarətsizlik burdan irəli gəlir. Nəzarətsizlik olmasa, xalqın birbaşa da bu cəmiyyətdə sözü eşidilsə, heç bir dövlət monopolistinin, heç bir hökumətin belə bir qərar verməyə getməz, ona cəsarəti çatmaz. Amma görünür ki, Azərbaycan siyasətində hələ də böyük bir dəyişiklik yoxdur, köhnə qaydada idarəetmə davam edir. Çox təəssüf ki, Səkarın deməli satacağı bizə bu benzinin, dizelin qiymətinin qalxması yalnız bununla bitməyəcək. Ümumiyyətlə qiymətin bahalaşmasına səbəb olacaq. İlk növbəsində kənd təsərrüfatına ciddi təsir eləyəcək. Kənd təsərrüfatında texnikanın əksəriyyəti nə ilə işləyir? Dizellə. Ümumiyyətlə müasir kənd təsərrifatı hamısı mexanikləşdirilib, hamısı texnikadan istifadə olunur. Əgər bütövlükdə şumlamadan məhsul toplamağına qədər bütün məsələlərin hamısı texnikanın üzərində qurulubsa və o texnikanın istifadə etdiyi yanacaq, dizel yanacağı birdən birə 33% artıbsa, deməli bütövlükdə ərzağın kənd təsərrifatı məhsullarının qiymət artımını biz gözləməliyik. Amma təkcə bu deyil. Daşımalar. Daşımaların hamısı deməyolar ki, bahalaşacaq. Və əgər ərzaq və daşımalar bahalaşacaqsa, bu zəncirvari reaksiya ilə digər məhsulların da bahalaşmasına gətirib çıxardacaq. Belə olmamalı idi. Bilirsiniz, Azərbaycan cəmiyyəti e, kifayət qədər indi hal-hazırda həssas bir vəziyyətdədir. Onun ay davam etmiş karantin dövründə xalqımız çox kasıblıyıb. Bunu bilməlidir hökumət. Axı bu rəqəmlər onların əllərinin altındadır. Bax mən rəsmi rəqəmlərə istinad eləyib bəzi Məlumatları sizinlə bölüşürəm. Bu rəsmi rəqəmlərdir. Dövlət Statistika Komitəsinin məlumatlarıdır. Həmin məlumatlara görə bu ilin 11 ayında Azərbaycanda ümumi daxili məhsul 8 milyard manattan azalıb. 8 milyard manattan artıq 8,1 milyard manat azalıb. Təsəvvür edirsiniz nə qədər böyük bir miqdardır bu? Əlbəttə bu hamımızın həyatına təsir göstərir təhcə 6 ay ərzində son 6 ay ərzində bu ilin may ay ilə noyabrın arasında Azərbaycanda aylıq insanların aylıq real gəlirləri 21% azalıb. 5 milyarddan 4 milyarda düşüb. Bax, yalnız real gəlirlərdən söhbət gedir burada. Eyni zamanda ölkədə orta aylıq əmək haqqı yenə də həmin deməli aprel noyabr ayları arasında orta aylıq əmək haqqı adam başına 40 manat azalıb. Yaxşı, qiymətlər artıb mı? Artıb. Ümumi daxili məhsul azalıb? Azalıb. İnsanların real gəlirləri azalıb, azalıb. Orta aylıq əmək haqqı azalıb, azalıb. İşsizlik artıb mı? Artıb. İş yerlərinin çoxusu bağlanıb mı? Xırda biznes müflis edilib mi? Və bu şəraitdə, bu şəraitdə insanlara kömək eləmək Kiçik biznesin inşafı üçün proqramlar təqdim etmək, real iş yerləri açmaq, milyonlarla o bir təhər günlük işləyib özünə çörək qazanan insanlara, hansılar ki bu karantin dövründə məcburən oturublar evlərində, bu insanlara hansısa bir tədbirlərlə yardım eləməyəvəzinə götürsən benzinin və dizelin qiymətini qaldır və dövlətin o izafi xərclərinin hesabını yaz xalqın üzərinə. Əlbəttə ki, çox ədalətsiz qərardır. Haqlı olaraq xalqımız da müxalifət də bu qərarə etiraz edir.